Baxır, pis-pis şeylər fikirləşir, xaindir, gözünün qabağından keçirir. Pis-pis şeylər. Onu da sənin yanında olanlar, məclisdə olanlar, qarşında olan görmür. Kim nə bilər aramızda? Mən indi baxıram sənə, nə fikirləşirəm, nələr fikirləşirəm sənin haqqında. Xain, gözüm xaindir yoxsa yox? Bunu vallahi heç kim bilmir Allahdan başqa. Və heç kim də bilməyəcək Allahdan başqa. Çünki buna yol yoxdur, qardaşım. O, görürsən, hərdən bəzən elə bir şeylər inkişaf eləyir ki, bu dünyada. Elə şeylər inkişaf eləyir. Elektronika, məsələn, böyüyür. İndi elə bir zamanda yaşayırıq ki, inkişaf eləyir, düzdəx. Elə şeylər, aparatlar çıxır, təyin edir, bilir, görür, qabağcadan nəsə əlamətlərin. Belə şeylər var axı. İndi bu zamanda yaşayırıq da, inkişaf güclü gedir. Belə bir inkişaf olmayacaq ki, gələcəkdə, nə bugün, nə sabah, nə də heç vaxt. Nəsə bir aparat çıxsın, təyin eləsin xain baxışları. Məsələn, qoysunlar sənə, o çip deyirləri, yaxud nəsə də, qoysunlar sənə və təyin eləsin ki, sən necə baxırsan. Xaindir baxışın yoxsa yox. Yaxud qəlblərdə olanları bilsin. Xatirə gələnləri bilsin, gözünün qabağına gələnləri bilsin. Hamı gözünün qabağından nəsə keçirir, baxır. Amma sən nə bilirsən, mən nə keçirirəm? Heç kim. Bunu Allahdan başqa heç kim bilmir. Allah subhanahu və teala ondan da xəbərdar. Ona görə insan xatirinə görə, qəlbində olanlara görə də qorxmalıdır Allahdan. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sahabəsinə, İttəqilləhə heysu mə kundə. Harada olursan, ol Allahdan qorx. Harada olursan, yəni cəmaat içində olanda da, təkliyə çəkiləndə də, xəlvətdə olanda da, zülmətdə də. Bəzi insanlar elə bilir ki, qırağa çəkilib. Gedib girib zülmətli bir otağa, qaranlıq otağa. Burada mənə heç kim görmür, deyir. Vallahi, zülməti yaradan Allah, qaranlığı kim yaradıb? Zülmət, Allah. Zülməti yaradan Allah səni zülmətdə də görür, orada da eşidir, orada da nə edirsən, nə fikirləşirsən, hamısını bilir. Ona görə Allahdan heç nə gizli qalmır. Bir halda ki, Allahdan heç nə gizli qalmır, insan gərək xatirinə, xatirində olanları da, qəlbində olanları da, olanlara görə də qorxsun Allahdan. Tək üzdə deyil ki, insanın içərisi, daxili aləmi o daha böyükdür, o daha əzəmətlidir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İnna allaha la yanzuru ilə suvarikum və la ilə əcəsədikum. Allah da Allah sizin surətinizə, cəsədinizə, zahirinizə baxmır. Və ləkin yanzuru mə fi qulubikum. Allah sizin qəlbinizə baxır, fikirlərə. Qəlbinizə baxır. Yəni, orada nə saxlayırsan, nə daşıyırsan orada. Allah da ona baxır və hesabı da ora görə edəcək. Qəlbdə olanlara görə Allah subhanahu wa ta'ala hesab edəcək. Əl-mühim.